Uşaq pulu ana hamilə olandan olsa yaxşıdır. Ən aşağı bir 150 manat. Deyilənə görə, mən eşitdiyimə görə ana hamilə olan vaxtdan 3 yaşacan pulu verilməlidir. Verilmir ki. Heç kim bilməyib, indiyə kimi bilməyib, alan aldı, yeyən yedi, üstündən su içdi. Allah devlətimizə sizə can sağlıq versin, çəkin, amma verilişi də verin də, vermirsiniz axı. Məncə 500 manat olsa daha yaxşı olar. Amma mənim 2 dənə körpəm var. Mən istəyirəm yaxşı olsun. Bütün kasıblara köməkçilik yaxşı. 18 yaşına qədər gəlsə yaxşı olar. Çünki 18 yaşından sonra özü işləyəcək. Ayda olmalıdır 1000 manat. 18 yaşına kimi 1000 manat o xərci var da. Məktəbi, paltarı. Onsuz bu verilməyəcək, aydın məsələdir. Uşağın məsəl üçün yemək puluna adına görə ən azı 500 manat versə, çünki o yemək bir 18 manatdır. Maksimum ən yaxşı yeməyin bir 18 manat. Ən azı 500 manat vermək üçün komplesi var, yeməyi var, dərmanı var. Onlar da var axı. Ən azından 3 yaşınacan vermək hətta. 3 yaşından sonra uşaq özünü apara bilir də. İstəsəniz pampres lazım olmur, yemək lazım olmur. Sən nə yeyirsən uşaq ondan yeyir. Məndə uşaqlar 8 aylıqdır. Və hər həftə yeməyini alıram, pampresini alıram. Taksimatlıqla işləyirəm, yeməyini də alıram. 18 manat yeməyinə verirəm. Bunu verməlidir 6 yaşınaca. Tam məktəbə gedəncə. Bir uşaqca 100 manat məsəl üçün. 2 uşaqdır 150 manat. Başlı 75 manat. Dolanış biraz çətindir. Düzdür, axşama biz çörək pulunu tapar-tapmaz o ya qismət. Minimum 150 manat, ən şəxsi. 500 manat da çatmır. Nə qədər çox olsa o qədər yaxşı. Həm yekələnən kimi də 16-17 yaşında kimi. Uşağa nə qədər pul xərclənirsə o qədər olmalıdır. Nə qədər xərclənir bir ayda bir uşaq sizcə? Azı bir 40 manat. Hər ayda 50 manat, maksimal 50 manat. Yəni 50 manat normaldır. Nə qədər çox olsa o qədər yaxşıdır. Nədən uşaqların bütün tələbatı çoxdur. Doğulan uşaqların hamısı süni yeməklərlə qidalanırlar. O süni yeməklərdəki hamısı qiymətləri çox böyük, yüksəkdir. Yüksək qiymət alırlar. Ondan bu uşaqlar, analar çox əziyyət çəkir. Bunun kasıbı var, dövlətlisi var, alısı var, vəlisi var. Bir uşağın aylığı harca 150-200 manat arası. Uşaq azı o 15-16 yaşına qədər almalıdır. Bunu o haqda indi o bəncə baxır nə qədər verə bilər. 50 manat azı. Elə onun pampresinə bəs eləməz. 200 manat. 16 yaşına qədər məncə. Mən deyərdim bir 18 yaşına kimi olmalıdır da, 18 yaşına kimi olar, lap yaxşı olar. Aşağısı olmalıdır uşaq pulu 200 manat, 250 manat. Vallahi ondan aşağı hər şey baha, qanı qiymətinə millət neynəsin? 100 manat. 100 manat olmalıdır. Ha, körpü uşağa, amma böyük uşaqlara çox verməlidir. 18 yaşına kimi verilməli. Vallahi nə deyim, 100-150 manat belə vurasın mən. Ən azı 20 manat. Mən hələ əslində azdır. Uşağa lazım olanı heç olmasa almaq olsun. Əgər bunları ödəməyəcəksiniz, qaldırıb cəmaat anlatmaqlar lazım. Bir uşaq üçün 250-300 manat arası pul yiyir. Məktəbi qutarana qədər olsa daha yaxşı olar. Mən heç nə deyə bilmərəm.